Hər kəsə salam dostlar, hər birinizi xoş gördük. Bildiyiniz kimi Heydər Əliyev mərkəzində Azərbaycan Avtomobil Federasiyasının təşkil elədiyi avtomobil sərgisi mövcuddur. Bugün oğlumla biz də qərara gəldik ki, gedək bu həmin retro avtomobilləri yaxından canlı-canlı izləyək və eyni zamanda da çəkib sizlə paylaşaq, sizlə bölüşək. Deməli, biletimizi aldıq. Bilet bu formadadır, gördüyünüz kimi biletin qiyməti bir nəfər üçün 10 manatdır. Onu da qeyd edeyim ki, yetəri qədər turist var idi. Hamısı maraqla izləyirdilər, həvəslə hər biri çəkiliş aparırdı. Ən azı bizim qədər onlar da maraqlanırdı, həvəsli idilər. Hər millətdən demək olar ki, var idi. Hindistandan var idi, ərəblər çox idi, ruslar var idi. Bir çox xarici dövlətdən gələn turistlər var idi. Deməli, binaya daxil olduqdan sonra düşürük mənfi 3-cü mərtəbəyə. Mənfi 3-də bizi belə bir koridor qarşılayır. Dəhliz deyək. Bu dəhliz boyunca belə bir-birindən gözəl, maraqlı şəkillər mövcuddur. Həmin, deməli, bu retro avtomobillərin tarixi şəkilləri burada var. Hansı ildə yaranıb, necə yaranıb, kim tərəfindən yaranıb, bu kimi maraqlı məlumatı olan bir şəkillərdir. Deməli, koridorun sonunda yoxlanışdan keçirik və daxil oluruq avtomobillərin yanına.
காம்பாக்ட் சூப்பராக வில்லிஸ்
வாஷ் எப்படி இந்த டிராக்டர் தான் வாங்கிட்டு